Hər vaxtınız xeyir, dəyərli kanal izləyicilərimiz. Hal-hazırda biz Xırdalan şəhərindəyik. Xırdalan şəhərində Prospekt yolunun üzərində Birlik MTK-da Grand Market'in üstündə olan binada belə bir mənzilimiz var. Mənzilimiz 70 kvadratdır. Bir otaq olub, iki otağa düzəldilib. Mənzilimiz ipotekaya yararlıdır. Kupçası var. Mərtəbəsi də 15 mərtəbəli binanın 14-cü mərtəbəsidir. Bina tam yaşayışlıdır. Qazı var. Evin gördüyünüz kimi kombi radiator hissəsi taxılıb. Mənzilimiz tam təmirli. Dərhal köçmək mümkündür. İpotekası hazır olan müştəri əldə edə bilər. Belə bir eyvanı var. Burada kombisidir. Qaz sayğacıdır. Buradan da mətbəxə çıxış var. Və mətbəxə qonaq otağından da çıxış var. Əlavə qapı ehtiyac üçün qoyulubdur. Belə bir yataq otağına baxdıq. Mənzilimiz 70 kvadratdır. Bir otaq olub, iki otağa düzəldilmiş bir mənzildir. Qiyməti bir qədər sonra deyəcəm. Qiymət nağd satılır. Kreditin təklif olunmur. Hətta dəhlizin də belə kombi radiator hissəsi üçün xəttlər atılır. Dəhlizin bu hissəsi genişdir. Lazım olsa böyük bir qardrop bura yığmaq olar. Yəni dolab, şkaf qoymaq olar. Bu hissədə bizdə hamam otağımız var. Tam təmirdir. Yerləşməsi mükəmməldir Xırdalan şəhərin düz mərkəzidir. Bu mərkəzdən də şəhərə, masazıra, novxanaya hərəkət edən avtobuslar var. Yaxınlığında məktəb də var, bağça da var. Çox gözəl bir binadır. Birlik MTK binasıdır. 70 kvadratdır. Bu da mənzilimizin qonaq otağıdır. Döşəmə burada taxta poldur. Cizli işıqlarlandır. Kondisioner xətt atılıb. Təmiri təzədir. Təmirdən sonra yaşayış olmayıbdır. Çox gözəl, səliqəli təmirləndir. Evin start qiyməti 79 min manatdır. Gördüyünüz kimi mətbəx mebeli də var. Tam işıqlı belə bir mətbəxin pəncərəsi də var. Bir qədər əvvəl göstərmişdim sizə. Eyvandan mətbəxə bir daha buradan qapı qoyulub və qonaq otağının qapısı var. Olmayanların qismət çox gözəl bir evdir. İpotekası hazır olan müştəri müraciət eləsə, mənzilə də eləyə bilər. Nağd satılır. Sonra da izlədiyiniz üçün təşəkkür edirəm. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.